İşləyən pensiyaçıların təqaüdləri artırılıb. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən verilən məlumata görə, ötən il Dövlət Sosial Müdafiə Fondu yaşa görə pensiya təyin edildikdən sonra azı 6 il işləmiş və işləməyə davam edən 1307 şəxsin pensiyasını yenidən hesablayaraq artırıb. Əmək pensiyaları haqqında qanuna əsasən şəxs ona yaşa görə pensiya təyin olunduğu gündən sonra işləməyə davam edirsə, hər 6 ildən bir onun hesabında toplanan sosial sığorta haqqı 72'ye bölünerek pensiyasına əlavə olunur. Bu da işləyən pensiyaçıların mənafelerinin daha dolğun təminatına, yaşa görə pensiyaya çıxdıqdan sonra işləməyə davam edənlərin sosial sığorta sistemində iştirakı marağın stimullaşdırılmasına xidmət edir. Ucarın